Meyxanaçı Pərviz Bülbülə xəstəxanaya yerləşdirilib. Baku İS xəbər verir ki, sənətçi böyrəyindən əməliyyat olunub. Bu haqda Pərviz özü məlumat verib. O, Instagram hesabında görüntülər paylaşaraq əməliyyat olunduğunu və buna görə də həkimlərinə təşəkkür etdiyini deyib. Əməkdar mədəniyyət işçisi operator Nərman Şıxəliyev vəfat edib. Yeniyavaz.com xəbər verir ki, o 88 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Nəriman Məşədi Səttar oğlu Şıxəliyev 1934-cü ilin 14 oktyabrında Bakıda anadan olub. 1956-cı ildən Azərbaycan Dövlət Televiziya Komitəsi yaranan gündən burada kino operator kimi fəaliyyət göstərib. Uzun illər Ekran Yaradıcılıq Birliyində çoxlu televiziya filmləri çəkib. Azərbaycan Dövlət Televiziyasının kino operatoru Nəriman Şıxəliyev proqram direktorluğunun efir qabağı komissiyasının üzvü olub. Əmək veteranı olan Nəriman Şıxəliyev Milli Televiziyanın inkişafındakı böyük xidmətlərinə görə 30 dekabr 1981-ci ildə Azərbaycan SSR Əməkdar Mədəniyyət İşçisi Fəxri adına 4 noyabr 2006-cı ildə isə Tərəqqi medalına layiq görülüb.